Avuşun tətbiq etdiyi anti-Rusiya sanksiyalarına və Vaşinqtonun təcavüzkâr davranışına cavab qaçılmaz olacaq. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaharova brifinq zamanı bildirib obobratnom. Bu cür təcavüzkar davranış şübhəsiz ki, qəti bir cavab alacaq və sanksiyalara cavab qaçılmaz olacaq, deyə o qeyd edib. Maria Zaharova vurğulayıb ki, Vaşinqton Rusiya-Amerika münasibətlərinin tənəzzülə uğramasına görə cavab verəcəyini başa düşməlidir. Məsuliyyət də baş verən cəli-cəli kom ləjit na Soyedinyonennıx Shtat. Qeydədəki Abuş prezidenti Co Baydən Rusiyaya qarşı yeni sanksiyaların tətbiqi ilə bağlı fərmanı imzalayıb. Məsələ ilə bağlı Abuşun səfəri yeni sanksiyalarla əlaqədar Rusiya xarici işlər nazirliyinə çağırılıb.